Fətəli, Fətəli, dur. Fətəli, dur, tez ol, anan gedir, dur. Fətəli, Fətəli, dur. Nə yaxşı ki, sən məni o vaxt yuxudan oyatdın, bacı. Nə yaxşı ki, oyatdın. Ya Allah. Dayı qaş qabağı niyə sallamsan? Dedin talağımı ver çıxım gedim əmmin evinə. Verdim. İndi nə istəyirsən? Oğlumu. Bəs mənim oğlum deyil? Tək bircə oğlum var. Onu da qoyum çıxsın geçsin. Bəs məndən sonra evimdə çırağı kim yandıracaq, hə? Fətəli, Fətəli, dur. Fətəli, dur. Tez ol, dur. Eşitmirsən, anan gedir. Dur, Fətəli, dur. Hı? Yoxsa onu bir də heç vaxt görməyəcəksən. Tərpən. Gedir. Bəs mən? Ana, ana, mən də səninlə gedirəm, mən də. Mən də səninlə gedəcəm, mən də anamla gedirəm, mən də gedirəm, mən də. Mən də səninlə gedəcəm, anamla, mən də gedirəm, mən də gedirəm səninlə, mən də gedirəm. Fətəli. Hacı, baxdı, karvan gözləyir. Ay kişi, gedirlər, geçsinlər. Padişah zat deyilsən ki, vəliəhdin ola. Aparmaq istəyir, aparsın. Hacı, gəl tök daşa təyinlə. Ananı baladan ayırma. Valla, suvab qazanımsan. Thank you.
yazır? Əziz anam, salam. Atamın xəstəlik xəbəri məni çox kədərləndirdi. Brüsseldən çıxmışam, yoldayam. Teleqramı sizə Varşavadan göndərirəm. 3-4 günə Tiflisdəyəm. Hamıya salam, öpürəm Rəşid. 2 günə buradadır. İlahi, özüm kömək ol. Balamı sağ salamat evinə getir. Mirzə, mən bilən bugünkü Kafkas Qvedomosti qəzetindəki bu xəbər sizin üçün də maraqlı olacaq. Novruz bayram ərəfəsində Tiflisin Şeytan Bazar məhəlləsində yumurta döyüşdürən uşaqların arasında başlayan mübahisə böyüyərək davaya çevrilmiş, böyüklər də davaya qoşulmuşlar. Nəticədə xəsarət alaraq xəstəxanaya yerləşdirilənlər var. Bərəkəllah, günümüzə bax da. Ay tıbı, sənin bu şüid plovun ətri öldürdü bizi. Gətir dadına baxaq. Yaxşı, gətirirəm. Mirzə, daha bir xəbər də var. Bu da maraqlı olar. Deməli, şeytan bazarda... Açılsa gəlsən, gəlib salam versənə, ölkəni doldursan, gəlsən, gəlsən, Allah kessin, Allah kessin belə bazarı, belə alış-veriş. Oho, gör kim gəlib, həkim sahib. Həkim sahib, hoş gəlmisən, həmişə sən gələsən. Buyur, əyləş, yaxşı sulu qəlyanımız var. Yox, yox. İstəmir. Vaxtım yoxdur. Tənbəki üçün gəlmişəm. Tənbəki? Çəkən dəfə söz vermişdin. Ha, tənbəki. Gətirmişəm. Görüm o gedən. Görüm. Həkim, yaxşı, papov çayımız da var ha. İndi yox. Xəstə yanına gedirəm. Qaydanda götürərəm. Ay həkim, sən bu tənbəkini cəmaata qadağan edirsən. Amma özün çəkirsən. Yox. Mən ciyərimə çəkmirəm. Mən burnuma çəkirəm. Həkim, bir də bayaqları nəsə xəstə dedin. Olmaya Mirzənin yanına gedirsən. Hə, axşam-axşam xəbər göndəriblər. Allah şəfasın versin. Neynəmək olar? Amin. Yaxşı yolu. Bu da belə getdi. Kozin, nəsə həkimi sahib yaman tez-tez gedib gəlirik Mirzənin yanına. Bəs nədir? İnsan gəri heç vaxt o dünyasını unutmasın. Allaha qurban olum, məhşər ayağında sənin bu dünyada gördüyün işlərin hamısını Allah Taala şotkaya çəkirir. Monşer, Mirzə, Mirzə, eşidirsiniz məni? Eşidirəm. Səhər oyunanda vəziyyəti necə edir? Deyim ki, pis idi, yox. Dünənkindən yaxşı idi. Dəllək çağırtdırıb üzünü qırxdırdı. Sonra yemək istədi, amma bir qaşıq yiyən kimi halı xarablaşdı. Mən verdiyim dərmanların hamısını vaxtı-vaxtında içirdirsiniz? Əlbəttə. Monşer, eşidirsiniz? Dincilik, yalnız dincilik. İki həb səhər, iki həb axşam.
Oldu. Bu dərmanı isə axşam yatmamışdan qabaq verərsiniz. Baş üstə. Mirzə. Sağ olun. Xudafiz. Sağ olun. Hər şey yaxşı olacaq. Что скажете, доктор? А что я могу сказать? Сердце очень запущено. К тому же он простудился, температурит. Не думаю, что следует ожидать улучшения. Впрочем, подождем до завтра. Все в руках Божьих. Как можно, принц? Я завтра пойду еще. Xan baba, həkim nə dedi? Nə deyəcək? Dedi ki, Allahın köməkliyi ilə 3-4 günə sağalıb ayağa qalxacaq. Deməli, bu fransız da təvəkkülü Allahdan gözləyir. Tuğu xanım, sözümə qulaq as. Monsieur Jordan'ın haqqını indidən verin. Monsieur Jordan? Sonra aləm qarışacaq. Yaddan çıxar. Kişinin pulunu verməzsiniz. Ömrüm günüm. Hansı Monsieur Jordan'ın haqqını verək? Aləm niyə qarışsın ki? Biləm yoxsa... Məndən sonra karıxarsız... Monsieur Jordan. Ay Fətəli, başına dönüm. Monsieur Jordan kimdir? O həkimi deyirəm də. Fransızı. Monsieur Jordan? Yox. Monsieur Lefon. Monsieur Jordan hardan ağlama gəldi? Nəsə, onun haqqını verin, sonra başınız qarışacaq. Narahat olma. Rəşid gəlib çıxmayana qədər ölən deyiləm. Rəşiddən nə xəbər var? Yoldadır. Telegram vurub. Bir-iki günə gələr inşallah. Ana, kömək elə. Nəsə, nə inirsən? Ata, qurbanın olum. Bu süfrənin üstündə o qədər yazı yazmışsan ki, çernildən ləkələkədir. Həkimin də yanında biyabır olduq. Qoy aparım yiyim. Dəymə, dəymə. Dedim ki, dəymə. Yaxşı, yaxşı, qurbanın onu dəyməz. Dayı, niyə əsəbləşirsən? Xan baba. Bəli, Mirzə. Sənə sözüm var, xan. Başına dönüm, Mirzə. Mənə xan demə. Bəyəm, xan deyilsən. Özü də Qacar Şahzadəsi, Fətəli Şahın nə
Nəticəsi? İndi də rus çarının zabiti. Nəysə xan baba, mənə qulaq as. Ayana, başa düşmədim. Niyə belə əsəbləşdi ki? O süfrəni ona bacısı bağışlayıb. İranda qalan bacısı. İrana gedəndə onunla görüşübmüş. Ta uşaqlıqdan görüşməyiblərmiş. Mənə də hədiyyə göndərmişdi. Bilmirəm, Rəşid gələnə sağ qalacam ya yox. Elə niyə deyirsiniz Mirzə? Bəyəm sizdə nə var ki? Sağlayacaqsınız inşallah. Mən uşaq deyiləm. Xan baba, sən də uşaq deyilsən. Kimiz də bilirik ki, ömrün axırıdır. Vəsiyyət yüngüllükdür deyiblər. Sənə iki vəsiyyətim var. Çalış, həmişə Nisə xanımın qeydinə qal. Rəşid oxuyub qutarana qədər 2 il var. Ona görə də Tubu xanımın bütün qayğılarını sən çəkməlisən. Qanunla dəftərxanadan ona mənə görə yaxşı pensiya kəsməlidirlər. Hər halda ömrüm boyu namusla xidmət eləmişəm. Belə şeylərə görə niyə təşvişə düşürsünüz Mirzə? Hələ bir deyən. Sənə ikinci vəsiyyətim də var. Amma yox. Qoy Rəşid gəlsin. İkinci vəsiyyətimi onda deyəcəm. Значит, говорите, что он лох? Думаю, не протянет и 3 дней. Да. Еще одна проблема. Где его похоронить? Духовенство никоим образом не согласится, чтобы его хоронили на мусульманском кладбище. А семья вряд ли согласится хоронить на православном. Мало создавал проблем при жизни. Так после смерти еще одну задачку подкинет, прости господи. Ой, надо посоветоваться с наместником. А как Марья Ивановна? Супруга. Спасибо, доктор. Ваше лекарство так помогло. Так помогло. Очень хорошо. Я, пожалуй, пойду. Еще раз спасибо, доктор. Да-да-да. Разрешите? Проходи. Простите. Добрый день. Из Тегерана пришло сообщение, что Шахиншах наградил Ахундова высшим орденом Ирана. Как мертвого припарка. И где же этот орден он носить будет? В могиле, что ли? Хорошо еще, если могила найдется. Я чувствую, Михаил Матвеевич, вы сильно не любите Ахундова. А за что мне его любить? Я участник 3 кампаний. И османской, и иранской. Воевал с горцами. Все еще подполковник.
А этот туземец полковник. Садись. Рассказывай, что барон относился к нему с особой симпатией. Это он в пику Бакихану. Бакиханов, будучи в Варшаве, жаловался графу Паскевичу на барона Розена. Мол, так же жесток с туземцами, как и генерал Ермолов. Что стоишь? Садись. Знал, что немецкому жаловался. Ведь Паскевич терпеть не мог Ермолова. И барон прознал про это и стал против Бакиханова привечать Ахунова. Этот шельмец еще какие-то пьески пописывает. Тоже у меня Мольер татарский. Запомните, поручик, самая большая угроза империи исходит не от вооруженных горцев, а от образованных мусульман. Они-то и сеют смуту. С кем якшались и Ахундов, и Бакиханов в Тифлисе? С одними бунтовщиками, Адоевский, Бестужев. Ах да, еще это щелкопер, Мишель Лермонтов. У Ахундова татарскому начал учиться. Вы слышали, что сказали его величество, узнав про смерть Лермонтова? Собаки – собачья смерть. Слыхал. Но согласитесь, у Лермонтова неплохие стихи. Стихи? А кому они нужны, стихи? Вы еще молоды, поручик. Запомните, Святая Русь не на стихах держится, а на своем грозном оружии. Пока у нас есть непобедимая армия, все нас будут уважать, бояться и присмыкаться. А вы стихи. За стихи никто никого не уважает. Запомните, сила, сила и еще раз сила. Сила есть, ума не надо. Так вроде бы говорится. Умом Россию не понять. А вы, Михаил Матвеевич, не прочь сослаться на поэта? Ну что? Человек! Алло! Принеси-ка еще вина. Вино. Пошел, посмотри. Вино. Сюда. Запомните, поручик, мусульманин не должен хорошо знать русский язык. Он должен краснеть, смущаться, злом чувствовать свое ничтожество. Это нас вполне устраивает. Пыра. Чехсал, шел вон. А ваш образованный мусульманин — это угроза отечеству. Это Ахундов или Бакиханов. Уж сколько орденов мы понавесили на этого ханского отпрыска. А надо же, все сорвал с себя и мчался в Мекку своим святым поклоняться. Все они одним миром мазаны, эти образованные. А этот тифлисский шейх Уль и ислам — вроде религиозный человек, а родей за просвещение. Дожили. А вот джизбыс у них отличный. А все остальное...
Yani hiç ümit yoktu. Her şey onun elindedir. Ata, həkim tapşırıb. Acı da olsa mütləq içməlisən. Qızım, sənin əlindən zəhər də olsa içsəm, mənə acı gəlməz. Yazdınız? Bəli, bəli. Lap yaxşı. Davam edək. Qabələ şeyhü cəmaətən minəl mumilət. Qabələ şeyhü cəmaətən minəl mumilət. Cümləni tamamladınız? Bəli, müəllim. Hə, Fətəli. İndi yazdığın cümləni oxu. Qəbbələ şeyhu cəmaətən minəl müminət. Qəbbələ yox. Qəbilə. Qəbilə? Axı, qəbilədə, qəbbələdə eyni cür yazılır. Bəli. Məsələ də elə bundadır. Ərəb əlifbasında hər kəlmənin şəklindən əlavə gərək ki, mənasını da anlayasan. Məsələn, bu sözü qəbilə kimi oxuyanda tərcüməsi belə alınır ki, şeyx bir dəstə mömin qadını qəbul etdi. Amma qəbilə kimi oxuyanda tərcüməsi belə alınar ki, şeyx bir dəstə mömin qadını öpdü. Bu xoruz nədir, ha? Keç yerinə. Siz biçarələr kimyadan bixəbər adamlarsınız. Bu xoruz ondan ötəridir ki, Molla İbrahim Xəlil gecə sübhə qədər bu kürədə misi gümüşə çevirəcək. Sübh şezdən bu xoruz banlayanda gümüş hasil olacaq. Bəli, siz bədbəxtlər bu əsrardan hardan xəbərdar olacaq. Allah Allah. Ya.
Əs-səlamu əleyküm və rəhmətullah və bərəkatuhu. Əleyküm əleyküm. Vallah, əziz qonaqlarım, siz gəlmişsiniz. Amma kürənin müştəriləri o qədər çoxdur ki, kürənin pullarını bir ay, hətta iki ay qabaqcadan ödəyirlər. Əlimizdə olan qalan gümüşləri əyri sərmənləri alıb aparıb. Habırlar burada da bizi qabaqladılar. Bu ayın başında tamam olası gümüşü də Barteşen yahudları yalvarıb siyiblər. Söz vermişəm. Nədə qonşuluq? Bu da bulur. Ağa, hüzurunuza ərz eləyim ki, bunların hamısı müsəlmanlardır. Ona görə gərəkdir ki, bunlara kərəminiz cuhudlardan və ermənilərdən artıq ola. Vallahi Allah həmid elə danışdı ki, laf ürəyim ağrıdır. Əlbəttə, əziz qonaqlarımız o boydu, yol gəliblər. Bəli. Onlara hörmət eləmək bizim borcumuzdur. Bəli. Özə din qardaşlarımızdır. Elədir, elədir. Yaxşı Allah həmid. Kişilərin pulunu topla. Allah razı olsun. Ağa edərmiş. Bəli ağa. Kişilərin gətirdiyimizi kürəyə keçir. Elə bu. Əmma elmi kimyaya görə bu qanunu iksirin bir şərti var. Gərəkdir ki, bu gümüş halısın olana qədər nə bağdə? Bax, deyirəm, nə bağdə? Meymunu yadınıza salasınız. Nə bağdə? Yoxsa bütün əməyimiz, zəhmətimiz zay olar. Molla həmi! Bəli! Körüyü bax! Başda! Başqa çarə yoxdur ki. İşi nədən başqa? Əhabı, meymundan başqa da. Vay beyla! Vay beyla! Vay beyla! Vay beyla! Vay beyla! Vay beyla! Kişi nə danışırsan? Kişi nə söyləyirsən? Bu nə fikir dinləyirsən? Mənim bütün əməyimi zay etmək fikrindəsən? Vallahi həmin. Bəli qurban. Başla. Körüyü bas, görə başımıza nə gəlir. Amma onlar. Sən edirsən. Yaxarım, mən bu meymunu yadımdan çıxara bilmirəm. Kişiləri, başından çıxar. Vallahi həmin. Körüyü bas, bas. Kişi kim əl çəkmir? Nəyə çarə yoxdur? Bütün dağların heyvanatı meymun şəklində uzun quyruqları ilə üstünə hüzum çəkirlər. Görüm sizin ərəsə gələsi meymunlar. Allah cəzanızı versin. Allah bəranızı versin. Bütün əməyimi zəhmətimi heç öldürdünüz. Mislər batdı. Gümüşlər batdı. Allah həmin. Allah qapınızı vursun. Bu ne işi mənim başıma gəldi? Daş indi necə olsun? Ayağa. Hə? Hə? Kişi, ha? Bütün mislər zay oldu getdi. İndi gərəkdir ki, siz düz bir ay gözləyəsiniz. Bir ay? Bir ayın tamamında gələrsiniz, gümüşlərinizi apararsınız. Bir ay? Ay. Bir aydan sonra. Bir o da hafiz. Bir ay, səlamət. Bir ay. Getdilər. Bir aydan sonra bir aydan sonra bir çare taparam ki üzeri hiç görmeyeyim. Yahu ya yahu ya yahu ya ya.
Nə qədər kim fələyin sabiti səyyarəsi var, o qədər sinədə qəmzən oxunun yarəsi var. Deyil əflakidə kökkəb görünən çərxi büləndə, Ulu bandidə sərapa sənə nəzzarəsi var. Ruzigarı tirə daim ki şəbi tar keçər, hər kimin eşqidə bir yar sitəmkarəsi var. Necə qan cuşa gəlib eyləməsin ahü fəğan, könlümün didi giriyan kimi fəvvarəsi var. Ol gəzəldir ki, bu vazih dedi bir dərd əhli, zahirən lalə otağında qonaq qarəsi var. Fətəli, nə səbəbdən gecikibsən? Üz istəyirəm, Mirzə. Pənşənbə kəlməsinin üstündə nöqtələri qoyurdum. İndi bildin ki, əsl şəkilisən. Tanış ol, sahib Fridrix. Alman müstəşriqidir. Dilimizi də öyrənib. Çox xoş. Fətəli də Fəzilətli Axund Ələsgərin qardaşı nəvəsidir. Axund Məkkəyə getdi, ziyarəti qəbul olunsun. Məndən iltimas etdi ki, Fətəliyə hüsnü xətti öyrədim. Çox xoş. Elə Mirzənin özü ilə söhbət etmək böyük şərafətdir. Nəinki dərs almaq. Mən bu gəncəli Hikmət sahibinin şiirlərinə aludəyəm. Özümə fəxir sayıram ki, onun şiirlərini mən Almancaya çevirmişəm və Şərqdə Min Bir Gün adıyla nəşr etmişəm. So der Schneegebirge Füßen Rosins alter Hauptstadtna. Bir köhnəlmiş qəsr ucalır Tiflisin kənarında. Çılpaq divarlarını yuyur bulanıq sular. Amma o köhnə qəsrin geniş otaqlarında keçmiş əzəmətinin hələ də izləri var. Allah razı olsun, sahib Fridrix. İcazənizlə mən mürəxxəs olum. Dərsinizdə mane olmayım. Sağ olun. Buyurun. Fətəli, dediyinə görə kitab Alman dilində dəfələrlə nəşr olunur. Bu hələ harasıdır? Başqa Avropa dillərinə də çevriləcək. Qərib adam. Avropalıların məcazı haqqında mənə çox maraqlı şeylər danışıb. Cəmaat eşitsə elə bilər ki, bizdə nə adət, xasiyyət varsa, Avropada onun tərsidir. Məsələn, biz başımızı qırxarıq, onlar başlarına saç qoyarlar. Biz aşkara peşkəş alarıq, onlar gizlicə alarlar. Biz hər zada inanırıq, onlar heç zada inanmazlar. Bizdə çox arvad saxlamaq adətdir, onlarda isə çox ər saxlamaq. Necə? Üç, bir sözü dedim. Bir baxa görə neynəmişsən? Maşallah. Maşallah, heç bir qüsuru yoxdur. Hə, Fətəli. İkinci atan dediyin Axunddan Quranı öyrəndin. Məndənsə Hüsnü Xətt dərsini aldın. Bu ilmləri öyrənməkdə məqsədin nədir? Allahın köməkliyi ilə ruhani olmaq istəyirəm, Mirzə. Ruhani olmaq istəyirsən. Hə, deməli, ruhani olmaq istəyirsən. Fətəli. Görürəm, qabiliyyətli cavansan. Özünü bu cahillərin arasında puç eləmə. Çalış özünə başqa bir sənət seç. Yazıqsan.
Çox möhtərəm Abbasqulu ağa. Fətəli mənim mərhum qardaşımın nəvəsidir ki, oğulluğa götürmüşəm. Uşaqlıqdan yanımda böyüyüb. İndi də cəsarət edib sizin huzurunuza gəlmişik ki, Allahın köməkliyi ilə öz kəramətinizi bizdən əsirgəməyəsiniz. Mən çox istəyərdim ki, Fətəli də mənim kimi ruhani olsun. Sənin kimi ruhani olsaydı nə var idi ki? Kaş ki, bütün ruhanilərimiz sənin kimi olaydı. Çox mütəşəkkirəm, ağa. Amma Mirzə Şəfi bu cavanı fikrindən döndərdi. Məsləhət bilib ki, ruhani olmasın. Mirzə Şəfi müdri insandır. Hər halda pis məsləhət verməz. Nə deyirəm? Mən elə özüm də gördüm ki, ruhani olmağa həvəsi yoxdur. Fətəli ərəbcəni, farsçanı yaxşı bilir. Şəki məktəbində də ulusun dilini öyrənib. İndi əti sənin, sümüyü mənim. Bu qolunu Tiflisdə münasib bildiyin bir işə məsləhət bil. Əlləzinə yünfikunə əmbaləhum fissəbilillahi summələ yutbuynə mənfəkum mənnən vəla əzənləhum əcruhum əndələbhum vələ xavfun vələ hum yəğzinum. Əl-Bəqərə surəsi 262-ci ayə. Bərəkəllə. Ruzi bəharət xistabə təmaşərəvin təkiyə bəy əyam nista digər ayət. Bahar nəşləyi mövzunə mürx, buy, xoşi, laləzər? Bərgi dıraqdan səbə, dər nəzəri huşiməndə, hər vərəqi dəftər ist, mərifəti girdigah. Şeyx Səədi. Əhsən. Ərəbcə, farsça, mükəmməl. Nəkak, nəşət ruska? Zavuçus. Rusça zavuçus deməzlər. Uçus, yaxud vəuçu, belə demək lazımdır. Gərəkdir rus dilini də ərəbcə, farsça kimi mükəmməl öyrənəsən. Sonra səni canişinin dəftərxanasında, dilmanç köməkçisi kimi işə qabul olunmağında yardım edə bilərəm. İltifatınız artıq olsun, xan. Ümidimiz, pənahımız sənsən. Di vaxtını çoxalmayaq. İcazənizlə biz gedək. Hələ bir deyəmin. Əgər daha gözəl rus dilini bilmək istəyirsənsə, onda... Pushkinlə başla. Sonra sənə başqa kitabları da məsləhət bilərəm. Lomonosov, Rukovski, Yerjavin. Hə, bir də Karamzinin tarix kitabını. Hökmən oxumalısan. Итак, вы, дорогой Александр, поможете Фатали русским, а он вам нашим. Ну... Фатали не нуждается в этом. Он вполне прилично владеет русским языком. А вот вашему языку я научился в Дербенте. Ну, не доучился. Но кое-что помню. Вообще, я вам скажу, ваш татарский язык, с ним можно пройтись по Кавказу, как с французским по Европе. Ваш татарский язык... Только не татарский. Татары в Казани, да в Крыму. А разве вы не кавказские татары? Не. Мы тюрки азербайджанские. И язык наш азербайджанский, тюркский. Господин Бестужев. Ну, тюрки... Так, тюрки. Эй, духанчик, налей-ка Хохитинского. Выпьем за тюркский язык. И мне наливай. Они у нас правоверные. Им наслаждаться в раю с гурями. А мне, несчастному Гяуру, гореть синим пламенем в аду. Будьте здоровы. Вы бы, Сан Саныч, стихи почитали. Стихи говорите? Ну что ж, стихи так стихи. Плыву я грустью,
и один. На чуждом бреге тьма ночная, как сон бежит далекий брег. И вечен лед, и вечны тучи, и близко бездна океан, и леет саваном туман. Что ж так, мрачно? Что веселого, Баскуль? Вы знаете, нас было 5 братьев. И всех их раскидало по необъятной матушке России. Это после Сенатской площади, когда вы выступили против царя? Да. Меня привлек к этому покойный Рылеев. Мы с ним вместе мечтали, а он своим пылким воображением увлекал меня. Царство ему небесное. Чарна стадова, эште кавристан бери релевит. Эзе да шайрит. Да, Астелар. А меня ведь тоже приговорили к смерти. А потом царь смилостился и заменил казнь на Сибирь. А к вам, в теплую Сибирь, я напросился сам. Уж лучше погибнуть от пули горца, чем стынуть в Сибири. Но не все же на Кавказе погибают от пули. А вот мне цыганка нагадала. Причем в тот день, когда в Тифлис пришла эта печальная весть о гибели Грибоедова. Цыганка спросила, как тебя зовут? Александр, говорю я. Погибнуть тебе, Александр, на берегу моря. Только вот не сказала, какого. Каспий или черного. И вы, просвещенный человек, верите цыганке? Не знаю, правда. Но если погибнуть на берегу, то лучше уж Каспийского. Знаете, господа, я видел не одно море, но Каспий полюбил более других. Там, на берегу, я подумал о сходстве судьбы этого моря с моей судьбой. Оно также заключено в песчаную тюрьму диких берегов. И так же одиноко, как и я. Ну ладно, господа. Спасибо за компанию. Встретимся на балу у наместника. Hoş gördük. Nəsə, Abbasqulu bəy gözümə deymir. İndilərdə gələr. Tanış olun. Monsieur Dupont, Fransadan gəlib. Həkimdir, alimdir. Knyaz Xasay xan Usmiyev. Çox sadam, knyaz. Sizinlə tanışlığımızdan bizə çox xoşdur. Mənim üçün də cənabınızı tanımaq böyük şərəfdir. O, Monsieur Comte. O, cənab knyaz. Fransızcanız nə gözəldir. Əsl Parisli kimi danışırsınız. Bu, mənim dostum İsmail bəy Qutqaşınlının Rəşid bəy və Səadət xanım adlı hekayəsidir. Özü də fransızca yazıb. Varşavada basılıb. O, fransızca Varşavada
Çox maraqlıyım. Nə gözəl xəbərdir, Xasay bəy. Belə şeylər adamı ruhlandırır. Дамы и господа, его превосходительство барон фон Розен с супругой. Ваше превосходительство, не угодно ли вам вначале послушать саттара? Конечно. Слушаюсь. Обычно поет, не правда ли? Замечательно. Шарма. Обратите внимание, как слушает барон. Привет. Человеческий голос. Это что-то божественное. Прав был Полонский, написав стихи, посвятив эти строки. Не знаю, что поешь, я слов не понимаю. Я с детства к музыке привык, совсем иной. Но ты поешь всю ночь на кровле земляной. И весь Тифлис молчит, и я тебя внимаю.
Включите музыку! Господа, получено сообщение из Петербурга. Пушкин Александр Сергеевич убит на дуэли. Кто посмел? Уйпалу, Шенуцка. Амин. Александр Сергеевич Грибоедов. Родился 1795 года января 4 дня. Убит в Тегеране 1829 года января 30 дня. Царство небесное. Какая, однако, роковая судьба тяготеет над поэтами нашего времени. Грибоедов. Рыли. Теперь вот Пушкин. Кто следующий? Земюльке бахчесарай, буй ато аз ан доголес, дехет бехак ту феваре, ба насиме бахар. Бе эсре шере топире, сафид муй гафхас, به شعری های سبوهی ترس ماتمدار ترس ماتمدار Вы знаете, хоть я ничего и не понял, но почувствовал боль и печаль. А почему на фарси, а не на вашем татар... Простите, тюркском? Не знаю. Так уж получилось. Но я сам сделаю посрочный перевод. Отлично. Отлично. Я с вашего подсрочника сделаю литературный перевод. Это будет дань памяти Пушкина. Водоле, как хорошо, что вы написали стихи на смерть Пушкина. Пусть вечно плачущий фонтан Бахчисарая благоуханием слез две розы окропит. Вся русская земля рыдает в скорбной муке. Он лютым палачом безжалостно убит. Пусть бейтах сабухи Кавказ сереброкудрый справляет траур свой, а Пушкине скорбит. Спасибо, Сан Саныч, за прекрасный перевод. Это вам спасибо, Фатали. Это благоуханный восточный цветок, брошенный на могилу Пушкина. Но у меня есть одно замечание. Уберите строчку «Он лютым палачом безжалостно убит». Не понимаю, что же в этом такого? Не понимаете? Стихи Лермонтова на смерть Пушкина. Слышали? Слышал, но прочесть не довелось. Ничего, я вам как-нибудь почитаю. Так вот, царь был разгневан этими стихами и сослал Лермонтова на Кавказ. Меня-то на Кавказ не сошлют. Я сам кавказец. Но помимо теплого Кавказа есть и холодная Сибирь.
Сан Саныч, хочу задать вам один вопрос. Вот вы все за свободу своего народа. А как насчет свободы других народов? Ведь и горцы тоже сражаются за свободу. За свободу своего народа. Но это абсолютно разные вещи, Фатали. Наша цель – приобщить Кавказ к законам цивилизованного мира. А если кавказцы не хотят этих законов, а хотят жить по собственным законам, как и жили испокон веков? А вот тут вы совершенно не правы, Фатали. Вспомню хотя бы ваших соплеменников. Татар, простите, тюрков. Сколько крови среди своих пролили ваши. А ваши ханы, они же сражались друг с другом. Не на жизнь, а на смерть. Согласитесь, что с приходом русских и ваш народ обрел, наконец, покой. Россия в плане образования, культуры гораздо выше всех ваших сопредельно мусульманских стран. Вот эту культуру мы и хотим внедрить в вашу жизнь. Но тогда, наверное, и французы могли сказать, что, напав на Россию, они хотели приобщить ее к европейским ценностям, к тем же республиканским добродетелям. Не смешите меня, Фатали. Наполеон и республиканские добродетели. Нет. Россия обязана обезопасить свои границы. Она может быть только империей и ничем иным. Фатали, вы мне весьма любезны. Я старше вас на 15 лет. Послушайте моего совета. Не вмешивайтесь в политику. Я наблюдал за вами. У вас замечательное чувство юмора. Пишите поучительные рассказы, веселые водевили. Ради исправления нравов. Разрешите обратиться к господину Ахундову? Обращайтесь. Вам письмо. Извините, меня срочно вызывают в канцелярию. Мне надо отправляться. Полагаете, я сам не задумываюсь, о чем мы с вами говорили? У меня порой возникают мысли, а проблемы в том, что навязываем свои идеи, свою мораль, свой образ жизни. Не знаю. Впрочем, прощайте. Аллаху акбар! Кафирлерге өлүм! Ne oldu? Hiç. Söyle. Söyle şeyim. Thank you.
вкуснее воды, чем это, мне пить не доводилось. А как, по-вашему, вода? Вода? Су. Су. Как будто вода с неба капает. А небо как? Небо? Гёй. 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 А облака? Булут. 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 Значит, договорились. Вы будете обучать меня татарскому. Конечно, Михаил Юрьевич. И можно я вас буду называть просто Али? Как вам угодно. А вы меня просто Мишель, договорились? Договорились. Я буду хвастаться перед всеми, что меня татарскому учит самый ученый мусульманин на Кавказе Али. Здесь ведь на Кавказе татарский так же необходим, как французский в Европе. Не так ли? О чем вы задумались? Я вспомнил, что эти же слова в свое время сказал покойный Александр Бестужев. Ну вот видите, значит, это истинная правда. Али, а помните, в прошлый раз вы мне прочитали удивительные стихи? Жаль, я не записал. Нельзя ли повторить? Если скажу... Нет. Прочтите в оригинале. Я хочу услышать музыку вашего языка. Yüreğimi yakan gizli derdimi desem öldürerler, demesem öllem. А теперь, пожалуйста, точный перевод. Скрытое горе моей души, если выскажу, меня убьют. Если же не скажу, умру я сам. Какая глубокая и емкая формула жизни. А чьи-то стихи? Это из нашего народного дастана, эпоса про Шуга Гариба. Гариб – это скиталец, человек, вынужденный жить на чужбине. Потом вы расскажете мне всю эту сказку. Хорошо. Я чувствую, что эта история такого же скитальца, как и я. Недаром он говорит то, за что могут и убить, но и говорить не может, ибо тогда умрет сам. Я не хочу, чтобы мир узнал мою таинственную повесть. Как я любил, за что страдал. Тому судья лишь Бог да совесть. Tubu. Ay Tubu. Nədə ömrüm günü? Bəs Rəşid mənim yanıma niyə gəlmir? Rəşid axı hələ gəlib çıxmayıb. Necə onu gəlib çıxmayıb? Bəs o otaqda tar çalan o deyil. Yox qurbanın oğlum. Yəqin qonşuda çalırlar. Oğlum. Bəl ata. Rəşid. Mən bilmirdim ki, sən namaz qılırsan. Ağa, indiki niyyətim Avropaya gedib təhsil almaqdır. İstəmirəm desinlər ki, dinimizdən üz döndərmişəm. Evdə kim görür ki, sənin namaz qılmağını? Kiminsə görməsi üçün qılmıram ki. Sid Gürəydən qılıram. Abalam, gəlin çıxın da. Yemək soyudu axı. Hmm.
Ata, xəbərim var da, bizim bu Tubu xanım nə edib? Yox. Falçı sənəmin yanına gedib dua yazdırıb ki, Avropaya oxumağa getməyim. Təzə xəbərdir ki. Nisə şeytanlayıb? Mənim xəbərim yoxdur. Hər kim? Falçıya getmişsən ya yox? Bəli, getmişəm. Fətəli, neçə körpə balamızı torpağa tapşırmışıq. İndi bir qızımız qalıb, bir oğlumuz. Rəvadımı? Rəşidi də əlimdən alıb Firəngistana göndərirsən. Kimdir Rəşidi sənin əlindən alıb? Gedib ölüm oxuyacaq, mühəndis olacaq, gəlib yollar salacaq, körpülər tikəcək, hörmət izzət sahib olacaq. Bunun nəyi pisdir? Deyir. Falçı sənəm deyir ki, küllü aləmdə Firəngistandan şuluq məmləkət yoxdur. Bir padşahlarının arvadı ilə bir yerdə başını kəsiblər. Sonra üçünü də birdən taxta oturdublar. Sonra da o padşahların bir-bir başını kəsiblər. Bir padşahlarını da Əl-Cəzirəyə sürgün ediblər. Birini də ölkədən qovub çıxarıblar. Sən demə, Falçı sənəm Fransanın tarixinə əməlli başlı bələdimiş. Hə? Amma iş orasındadır ki, Rəşid Fransiya yox, Brüsselə gedir. Brüssel də tamam başqa bir ölkənin paytaxtıdır. Belçikanın. Dünyada Belçikadan salim, sakit məmləkət yoxdur. Onlar da xaçpərəstdir? Bəli. Deməli, yenə o kafərlərin arasında olacaq. Nə yiyib, nə içəcək? Donuz əti yiyib, şərab içəcək? Ana, Allah and olsun ki, indiyəcən dilimə şərab dəyməyib. Sənin əziz canın üçün, bundan sonra da dəyməyəcək. Bəs o yad ölkədə, nə yiyəcəksən, Nuri didəm, donuz əti. Axı, onlar donuz ətindən başqa ət bilməzlər. Yaxşı, onda aşbaz Nəcəfi də qoşarıq Rəşidə. Orada bizim yeməklərdən bişirər Rəşid üçün. Qoltuğuna da iri bir aş qazanı verərsən. Bu lap dərviş Məstəli Şah Misya Jordan əhvalatına oxşadı. Xanım, gördünüz ki, sizin gözünüzün qabağında Parisin heykəlini qurdum. İndi də onu vurub dağıdacam. Həmin dəqiqə cinlərə, ifritələrə hökm edəcəyəm ki, orada Paris şəhərini dağıtsınlar. Sonra bu xəbəri Misyo Jordana çatdırsınlar ki, o da Şahbaz bəyi aparmaq fikrindən vaz keçsin. Buyur. Baba dəymiş, buyur. Paris'in altın üstünə çevir. Baş üstə xan, sən divlərin, əcinlələrin əlmüstünü, ənamını verməyində ol. Baba dəymiş, divlərə ənam nə lazımdır? Xanım, mənim divlərim, əcinlələrim İran sərbazlarıdır ki, müftə qulluq eləsinlər. Necə ki, vəd eləmişsiniz, üstünü, bunu verin də. Mən onu istəyəndim. Baba dərviş, çox olmazmı? Xub, xub, min min tümənə dəyən şəhəri viran qoyursunuz. Yüz tümən deyirsiniz, çoxdur. Xanım, nə qədə istəyir? Buyur, baba dərviş, şərəfmisən? Dəxi sən toy xərcinə pul da qalmaq. Minni yana, bil ki, toğlu satarım, yenə pul olar da. Ya Məlik xan. Ya Məlixa, ya Məlixa, ya Səlixa, qaldırın, qaldırın Parisi yerindən, vurun yerə. Necə ki, mən bu heykəli vurub dağıdacam, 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 dağıdacam. Bax belə, bax belə, bax belə. Ay, xanım. Xanım. Gözünüz aydın olsun, Paris dağıldı. Razı qaldın.
Ədəmxan ağa, Ədəmxan ağa, Şabaz bəq. Ədəmxan ağa, Paris dağıldı, Fransa səltənəti bozuldu, kral babara düşdü, Louis Philippe İngilisə qaçıbdı. Eyb sənə Paris, eyb sənə gözəl paytaxt. Dönməş bəğim. Bildi görüm bu Parisi kim partladı, kim dağıdıbdı? Nə bilim. Fitələr. Bədəməllər. Hansını deyil? Aman, Ədəmxan ağa, at hazır elətdi. Mən gecməliyəm, dayanmaq mümkün deyil. Dönməş bəğim, Ədiyaz Ədəmxan. Həkim sahib, daha şahbaza aparmayacaqsınız ki. Nə danışırsınız hanım, özüm başımı qoymağa yer tapmıram. Bazı hara aparacağım. Ödəm hala. Dilim beni ötür. Dayanmak mümkün değil. Dönmeş bakayım önce. Ne oldu? Razı kaldın? Allah üzüm sağlı. Mon Dieu. Demeli? 48-ci il hadisələri, Parisdə qiyam, kralın qaçması nəzərdə tutulur. Bəli. Əhsən. Gözəl tapıntıdır. Amma Müsyö Rəşid, bu həm də çox kədərli əhvalatdır. Təsəvvür edin. Parisdə xalq üsyan edir, kralı qovur, aləm bir-birinə qarışır və elə bu zaman uzaq Qafqaz kəndində üç qadın elə bilirlər ki, bu onların əməlidir. Çox, çox qəmli əhvalatdır. Belə başa düşürəm ki, sizin atanız çox dərdli insandı. Suzandır odumdan tənəmə sancılan oxlar. Pərvaniyəm eyşəm. Tutuşmuş pərbalim. Mirzə, necəsiz? Doktor, şərqdə şairlərin əsrlərlə vəsf elədiyi pərvanə də həşəratdır. Monşeyx, siz hələ də unutmamışsınız bu söhbəti? Bilseydim ki, sizə belə təsir edəcək, mən heç o vaxt bu barədə sizinlə danışmazdım. İcazə verin. Nəfəs alın. Ooo, Monsieur Dupont, xoş gəlmisiniz. Mane olmadım. Yo, buyurun, buyurun. Monşer, siz məni qandıra bilərsinizmi? Həşərat kəlməsinin mənası nədir? Həşərat? Həşərat, qamusa görə xırda heyvan və cücülər deməkdir. Gözəl. İndi isə and verirəm bizim dostluğumuza. Deyin görüm. Quran və ya həbislərdə İslam dininə mənsub olmayanların həşərat adlandırılmasına dair bir işarə varmı? Əsla. Nə Quran-ı Kərimdə buna işarə var, nə də hədislərdə. Bəs belə isə niyə bizlərə, sizin dinə mənsub olmayanlara həşərat deyirlər?
Bu nə sözdür, Monsieur Dupont? Biz sizə nə vaxt həşərat demişik? Bəs niyə yazılırlar ki? İslam dininə aid olmayanların hamısı həşəratdır. Kim deyir bunu? Kim yazıb? Bu şeiri yazan şair Suruş dəlidir, Monsieur Dupont. Onun sözlərinə etina eləmək lazım deyil. Həm də şairlik qabiliyyəti əsla yoxdur. Necə qabiliyyəti yoxdur ki, Şəmsül Şuara ləqəbi veriblər. Mən düşündüyümə görə dünyanın şairlərinin günəşidir. Bizdə bəzən ən qabiliyyətsiz adamlara ən dəbdəbəli adlar verirlər. İnsafdır mı, Monşeh? Avropanın Voltaire, Dumas, Shakespeare, Byron kimi şəxsiyyətləri həşərat siyasında, amma qabiliyyətsiz, faydasız Siruş insan siyasında. Vay evi yıxılmış Suruş. Bu nə rüsvayçılıqdır bizim başımıza gətirirsən? Bizim başımıza nə bəla olduz? Elə bil, bütün dünya tikanlıqdır, təkcə bunlar bir dəstə güldü. Bitiblər tikanlığın ortasında. Sizin əlinizdən bilmək olmur dünyanın hansı tərəfinə qaçaq gedək. Belə axmaq-axmaq sözlərlə bütün millətlərə bizi düşmən eləyəcəklər. Toxtayım, Monşeh. Siz məndən artıq əsəbləşdiniz. Əsəbləşməyin. Mən sadəcə səhər qəzeti oxuyanda darıxdım, sizinlə bölüşmək istədim. Kaş sizə bunu deməyəydim. Əziz atam, salam, necəsiz? Anam, Nisə necədilər? Məndən hamısına çoxlu salamlar. Mən sağ salamatam. Dərslərim də yaxşı keçir. Nəcəf də yaxşıdır. Dadlı xörəklər bişirir. Amma biraz darıxır burada. Ata, mən burada bir fransız ədəbi ilə tanış oldum. Bəzi əsərlərinizin məzmununu ona danışdım. Çox xoşuna gəldi. İnşallah mənim köməkliyimlə fransız dilinə çevirəcəyinə söz verdi. Bilirsinizmi, Monsieur Rəşid? Elə piyeslər var ki, birinci pərdəyə baxanda, sonrakı pərdələrdə nə baş verəcəyini əvvəldən duyursan. Sizin atanızın əsərlərinin sonluğu isə həmişə gözlənilməz olur. Əsərin sonunda sanki ildırım çaxır. Düzdür. Bizim tamaşaçıların çoxu əsl ədəbiyyatdan o qədər də baş çıxarmır. Baxmayaraq ki, bizim dahi Molyerimiz var. Teatr direktorları da alverlə məşğuldurlar. Elə əsərlər seçirlər ki, çox qazanc gətirsin. Bədii dəyərinin onlar üçün heç bir əhəmiyyəti yoxdur.
Məni başa düşürsünüz? Ata, doğrusu bizim güvəndiyimiz Avropanın sənətə bu cür baxışı məni çox qüssələndirdi. Bu da Avropa. Ata, bəs işlədin. Biraz dincəl. Ay, sağ ol, Nisa. Ata. Ha. Olar sənin yanında oturum? Olar, otur. Başıma gəldi ayaman. Nəfəsim kəsindi. Boğuldum. Kim var orada? Bir adam yoxdur gəlsin. Ayaman. Bu neymiş? Qazan niyə başına keçirdi? Deyin görək bunun axırı nə olur? Allah köməyin olsun. Dedim də axırımdır. Ay kişi. Qazanı başına niyə keçirtmisən? Ay, ayağa. Əlimdə iki vedrə vardı. Dedim qazanı da keçirin başıma ki, daha bir də həyətə düşməyim. Daha nə bilim, bu zəhrimar xırt dəymə kimi keçəcək. Ay Nəcəb, bu əhvalatınla mənə çox gözəl bir vaqiyə bəxş elədi. Yaxşısı budur, indi buradan uzaqlaş. Gecənin yarısında Nisə xanımı çıxararım, götürüb qaçırarsan. Nisə xanım, razısan? Əlbəttə razıyam. Qaçmaqdan başqa çarəmiz qalmayıb. Ay, aman! Vəzir gəlir. Vəzir? Ay, aman. Vəzir gəlir. Qoy gəlsin. Mən onun cavabını verməsəm. Naməldəm. Vay, dedəm. Allahı seversən, uzaqlaş buradan. Özünü qana salma, Teymur ağa. Xacə Məsud. Bəli, xanım. Getir aş qazanını bura gətir. Baş üstə xanım. Baş. Əcəb gəldin qadan alım. Əyləş. Buyur. Getmişdin falçı qurbana dua yazdırmağa ki, Allah Taala sənə qızım şöylə xanımdan bir oğul kəramət eləsin. Falçı duanı yazıb buyurdu ki, gərək vəzirin başının ağırlığında buğda alıb fəqir füqariyə paylayasan. Əcəb təklif eləyirsən. Başımı necə çəkib ağırlığını biləcəksən. Çox asan zaddı qadan alım. Budur bax, qazanı da gətirdi. İndi başa salacaq. Bunu saxla qadan alım. Bu qazanı götürürük. Onu başına keçiririk. Əgər başın tamam bu qazana sıxsa, onun içini buğdayla doldurub fəqir fübarəyə paylayırıq. Döz qadan alım. Biz də səndən ötürü çalışırıq da. Döz qadan alım. Döz. Bu da şark. Nə buyurdunuz Mirzə? Heç. Məni havaya çıxardı. Nəfəsim daralır. Nə deyirəm onu elə. Məni havaya çıxardı. Belə havada mənə heç nə olmaz. Darıxma, qoy biraz otursun. Əkinçi deyil.
Yox, Mirzə. Deyəsən, unutmuşsuz. Əkincisini bir il bundan qabaq bağlayıblar. Ha. Heyf. Heyf. Yəqin Həsən bəy indiyə qədər məndən inecekdi. Əzizim, gözümün işığı Həsən bəy. Mənim xalqıma mənsub olan birinci adamsan ki, ömrümün bu son dövründə kədərli qəlbimin təsəllisinə bais oldun. Əkinçinlə mənə dünyanı bağışladın. Dilini də bəyəndim. Sadə dildə yazırsınız ki, cəmaat anlasın. Mirzə, amma qəzet çıxarma fikrini sizə bildirəndə söz verdiniz ki, əkinçiyə yazı yazacaqsınız. Vədinizə xilaf çıxmayın. Ay Həsən bəy, hərdən inanırsan adamın heç qələm tutmağa da əli gəlmir. Ömrüm boyu gördüyüm bu avamlıqdan, qanacaqsızlıqdan təngə gəlmişəm. Yorulmuşam. Nə deyim, ay Mirzə? Əgər dincəlmək istəyirsinizsə, ixtiyar sahibisiniz. Bəlkə elə hesab edirsiniz ki, niyə başqa birisi yox eləməz mən? Hı? Özü də müftə. Bir quru çox sağ ol ifadəsini eşitməyib, bu qədər əzab əziyyətə dözməliyəm. Əzizim Mirzə, əgər söhbət xalqa məhəbbətdən, marifdən gedirsə, belə sual ortaya çıxmamalıdır. Cəhalət içində yatan bu xalqı oyatmaq üçün biz hələ çox işlər görməliyik. Mənim sözlərimi məzəmmət kimi qəbul eləməyin, ay Mirzə. Bu işlərlə məşğul olan şəxs öz mükafatını yalnız vicdanından ala bilər. Sən cavansan Həsən bəy. Mənim sinnimə yetişəndə məni daha yaxşı dərk eləyəcəksən. Bax, sən Rusiyada 20-ci müsəlman qəzeti çıxartdın. Niyyətinə yetişdin. Min kərə əhsən. Mən Küllü Şərqdə 20-ci tiyatro əsəri yazdım. Kifayda. Tiyatro əsəri yazılır ki, səhnədə oynanılsın. Səhnəmiz var ki, əsərlər oynanılsın. Yaxşı ki, iki il bundan qabaq Bakıda Hacı Qaranın tamaşasını qoyduz. Heyf ki, gələnmədim. Görənmədim o tamaşanı. Biz o tamaşanı iki dəfə oynadır, ay Mirzə. Gimnaziya şagirdlərinin iştirakı ilə birinci tamaşa elə gözəl alınmışdı ki, hətta Bakı cəmatının, sonra gəlmə müsəlmanların xahişi ilə biz Hacı Qara tamaşasını ikinci dəfə də ifa elədik. Düz 100 manata yaxın pul topladıq. Hamısını da payladıq Pağır-Fuqariyə. Halam olsun. Eşitdim, Misyo Jordanı da Teflisdə oynayıblar. Bəli, Rus dilində. Amma mən axı Türk dilində yazıram. Və nə zaman mənim xalqım əsərlərimi öz doğma dilində səhnədə görəcək? Darıxmayın, ay Mirzə, darıxmayın. Mütləq o gün gələcək. Hələ bunları qoyaq bir qırağa. Özün bilirsən ki, mən neçə ildir yeni hürufat üçün cəng eləyirəm. İstanbula, Tehrana getdim. Dünyanın çox yerinə məktublar göndərdim.
rəhmətlik Mirzə Kazım bəy kimi, Peterburqdan akademik Dorn, Parisdən Sarkin de Tas kimi məşhur alimlər, İrandan Mülküm xan, Mirzə Yusuf kimi mütərəqqi ziyalılar, Hindistandan Manokçu sahib Əhsən dedilər, fikirlərimi bəyəndilər, təkliflərimi bəyəndilər. Nə olsun? Heç bir nəticə hasil olmadı. Nə İranlılar təklifimi qəbul elədi, nə də Osmanlılar. Ay, konsul. Bəli. Hüzurunuza gəlməyimdə məqsədim, tərtib elədiyim yeni hürufat layihəsini sizə təqdim etməkdir ki, onu da əziyyət bilməyib Tehrana, vəzarətə çatdırasız. Xoş gəlib, səfa gətirmişsiniz. Buyurun. Ağay konsul, bilirsiniz ki, bu hürufat bizə ərəblərdən gəlib. Bizim dillərimiz, türkü də, farsı da tamam başqa dillərdir. Bu isə çox böyük çətinliklər törədir. Bəli. Əlbəttə, əlbəttə. Düz buyurursunuz. Bu hürufat millətimizin tərəqqisi yolunda böyük əngəldir. Bəli, bəli. Dəmir yolu vacibdir. Teleqraf da vacibdir. Amma əlifbanı dəyişmək daha çox vacibdir. Düzdür. Bax, ona görə də mənim yeni tərtib elədiyim layihədə bütün nöqtələr attım. Nöqtələr. Nöqtələr. Saitləri samitlərin cərgəsinə saldım. Saitlər. Samitlər. Ağa, müsafiriniz var. Müsaidənizlə, Ağay Fətəli. Siz təamlardan istəyimal edin. Mən indi qaydıram. Ağa, heç darıxmayın. Ağayı konsul bu dəqiqə qaydacaq. Görünür, ağayı konsulun daha vacib işləri var. Konsulunuzun başı aylanda, bunu ona verərsiniz. Xudafiz. Mirzə, yəni doğrudan da düşünürsünüz ki, konsulun içdiyi su deyildi? Hə? Kül olub başımıza. Külli İran bir savaddır. Ərəbistan bir savaddır. Anadolu bir savaddır. Olsa olsa İstanbulda, Təbrizdə, Tehranda 5-10 nəfər yazıb oxuyan tapılar. Yazıb oxuyanlarımız da ki, ay Mirzə, Danos yazmaqla məşğuldular. Heç bilirsiniz mənim haqqımda hökumətə nə qədər danos yazıblar? Elə bilirsən, mənim haqqımda yazmırlar. Mənim də bədxaxlarım az deyil. Darıxmayın, ay Mirzə. Gələcək nəsillər biləcək ki, biz millətimizin yolunda nə qədər əzab çəkmişik. Bizim arzularımızı onlar həyata keçirəcək. Təki olsun. Amma sözün düzü, Həsən bəy, mənim onlara da sən deyən ümidim yoxdur. Niyə? Çünki
Onlar da bizim bu müasirlərimiz olan zırramalardan törəyəcək. Разрешите? Войдите. Господин Ахундов, вам письмо. Откуда? Из консульства Ирана. Распишитесь. Разрешите идти? Идите. Kolonel, Mirzə Fətəli Axundzadə cənablarının məktubuna cavab olaraq bildiririk ki, İran millətinin əlifbasını dəyişdirməyə ehtiyacımız yoxdur. Bizim üç xəttimiz vardır. Nəstəlik, şikəstə və nəsıx ki, yer üzündə gözəllik və yaraşıq cəhətdən bütün xətlərdən üstündür. Mirzə Fətəli Axundzadənin izahatında yazı üsulunun asanlığı barədə yazdıqlarının İran xalqına əsla dəxli yoxdur. Çünki Həzrəti Xudavəndin lütfü sayəsində biz İranlılar elə bir fitr zəkaya malikik ki, hazır ki, yazı üsulu şərq dillərini öyrənmək üçün də bizə mani ola bilməz. Əlifbada hər hansı dəyişiklik etməklə biz dilimizi məhv edib dövlətimizi yıxa bilərik. Cənab Kolonel Axundzadəyə hörmət və ehtiramımızı ərz edirik. Şahın şahın Xariciyyə İşləri Vəzarəti. Şəhzadə, bəlkə biz şahmat oynayaq. Şahmat? Bəli. Sizə soyuq olmaz ki. Ya, olmaz şəhzadə. İşin də ol. Onu nə inirsən? Oynamaq istəyir. İndi? Bu havada? Nə bilim. Amma hava ilə sən deyən soyuq deyil. Şah və mat. Mirzə, siz mənim şahımı laf aldanmış kəvakibdə Şah Abbası yıxan kimi yıxdınız. Piyada da şah oldu. Yusuf Sərraç kimi. Mirzə, yeri gəlmişkən sizdən bir şey soruşmaq istəyirəm. Buyur. Tarix Aləmranı mən də oxumuşam. Amma orada Yusuf Sərraç hekayəti siz yazdığınız kimi müfəssəl deyil. Nə səbəbə bu təfsilatı əlavə eləmişsiniz? Şahzadə, məyər mənimki tarix kitabıdır ki, olan hadisələri yazmaqla kifayətlənim. Belə əsərlərə roman deyirlər. Mən kiçik bir hadisəni vasitə eləyib, o vaxtın bəzirlərinin, dövlət başçılarının kütbeyinliyini açıb göstərmişəm. Elə indikilər də olanı taydı. Yazmışam ki, ibrət olsun.
Münəccim başı bəd xəbər gətirib. Novruzdan 15 gün keçmiş, Mərrix ulduzu ilə Əqrəb ulduzu toqquşacaq və məmləkətə xəta yetirəcək. Nə deyirsiniz? Qibli aləm, saqqalımın tükünü dövlətimizə xidmətdə artmışam. Taifi Osmaniyyədən Bəkir Paşa Dəmirçioğlunun sərkərdəliyi ilə 70 min nəfər yeniçəri Xaçirana hücum çəkmişdi. Qibli aləm İran qoşununun sərdarlığını mənə əta etmişdi. Əmr verdim, bütün yolları bərbad hala salsınlar. Dəxi Osmanlı qoşunu irəliyə bilməsin. İndiyəcən yollarımızın bərbad olması bizi düşmən həmlələrindən xilas eləyir. Tamam. Mollabaşı. Qibli aləm. Mən istəyirdim, Cud və ermənilərə əl qatıb, onları da şiyə məzhəbinə döndərim. Amma bəzi bir para aqil kimsələr məsləhət gördülər ki, bu işdən əl çəkim. Lüzum yoxdur. Dedilər, hər torpaqda Cuhuddan və ermənidən biraz var. Dəxi bizim torpaqlarımızda da biraz olmaqları məsləhətdir. Ona görə yaxşı, də... Yaxşı, tamam. Eşi ağası. Münəccib başı ki, ulusların gedişatından bəd xəbər çıxartdı. Güya, Allah eləməmiş, Allah eləməmiş, padişahımızın başında xəta var. Odur ki, onun boynu vurulmalıdır. Onun boynu vurulmalıdır, axmaq. Bu pədər suxtanın boynu vurulandan sonra bu xətanın dəfi üçün kimdən əlaq soruşacaq? Kəvakibin dilini bilən bir odur. Mirzə, bəs əcnəbilər belə şeyləri oxuyub bizi maskaraya qoymazlar. Bu kimi yazılar xalqın əleyhinə deyil. Cəmaatı yalnız möizələrlə, nəsihətlərlə tərbiyə eləmək olmaz. Əgər nəsihət və möizələrin insanlara təsiri olsaydı, Şeyx Sədinin Gülüstan, Ustan əsərlərini millət 600 ildən artıqdır ki, oxuyur. Amma oradakı möizə və nəsihətlərə əsla fikir verən yoxdur. İndiki zamanada xalqın karına gələn roman və teatr əsərlərdir. Amma axır vaxtlar piyes yazmaqdan soyuyubsuz Mirzə. Müdafiə vəkillərindən sonra bir şey yazmamısınız. Neçə illərdir ki, bütün fikrim, zikrim Ələbba məsələsidir. Ərəb hürufatını dəyişmək arzusu ilə hazırlaşıram axirət səfərinə. Allah eləməsin, Mirzə. Məni bu yoldan, ölümdən başqa heç nə döndərə bilməz. Ugh.
Fətəli bəy? Bəli. Buyurun. Sadrazam Fuad Paşa sizi bəkləyir. Fətəli bəy, İstanbul'a hoş geldiniz. Hoş geldik, minnətdaram. İcazə verin, əvvəl sizin mədhinizə yazdığım şeiri təqdim eləyim. Sanırım haqqımda çox güzel şeylər yazdınız, amma qorxarım o faziletlər məndə yox. Buyurun. Sədr-əzəmin faziletləri mən yazdığımdan qat-qat artıqdır. Amma mənim qələmim bütün bunları sayıb söyləməkdə acizdir. Bura gəlməkdə məqsədim hürufatımızda dəyişiklik etmək və bu işdə sizdən yardım ummaqdır. Hürufatımızın naqiz cəhətləri millətimizin tərəqqisinə çox böyük əngəllər törədir. Doğru. Alfabemizdə çox böyük eksiklər var. Bizdə də bu işə təşəbbüs edənlər oldu, amma nədənsə yüce dövlətimizə sunmadılar. Önerinizi ulemaya götüreceğim. Onlar incelesinler, müzakere etsinler. Çok güzel bir şey yaptınız. Faydası göz önündedir. Şahin Bey, yaverim, hemşehriniz Şirvanlı. Şahin Bey, Fatalı Bey'e eşlik et. Onu gerekli yerlere götür. Münir Efendi ile ben kendim konuşurum. Təşəkkür eləyirəm. Çox sağ olun. Buyurun Fətəli bəy. Muhterem Akunzade, teşrif etmenizde bizlere şeref verdiniz. İzninizle size meclis azası arkadaşlarımı takdim edeyim. Ferit Paşa, Süave Efendi, İmam Fazil, Alexander Bey, Yunan'dır. Akop Bey. Kusura bakmayınız, geciktim. Ermenidir. Layihanızı okuduk. Yalnız arkadaşlarım bir endişesi var. Bu alfabenin kabulü halinde dinimize hilaf gibi anlaşılmaz mı? Hayır. Estağfurullah. Benim elifbamda her cür değişiklikler eski hərflər əsasında qurulub. Onun yazılış üslubu köhnə əlifbanın yazılış üslubuna uyğundur. Burada qorxulu heç bir şey yoxdur. Onu da əlavə eləyim ki, mənim əziz dostum, Tiflis Şeyxül İslamı Hüseynzadə cənabları bu layihəni sidq ürəkdən bəyənib və hər cürə təqdir eləyir. Bu nasıl olur? İslam ümmətindən olan Osmanlılar, Kafkasya Türkleri, Farslar yeni kelimeleri kabul edecekler. Araplar ise mukaddes kitabın kelimelerinin değişmesine asla razı olmazlar. Bu İslam'a rahne salmak olmaz mı? Yok Akop Bey. Arablar özleri de hürufatın müeyyen islahatına mühtaçtı. Bak siz Arapça yakışı bilirsiniz.
oxuyun. Lütfən, bu cümləni türk dilinə tərcümə eləyin. Şeyh, bir deste mümin kadını öptü. Estağfurullah. Xeyr. Düzgün tərcümə belədir. Şeyh bir dəstə mömin qadını qəbul elədi. Amma burada kəbalə yazılmış. Bəli. Amma həmin sözün yalnız qabilə kimi oxunanda düzgün mənası alınır. Yəni, şeyh bir dəstə mömin qadını qəbul elədi. Görürsünüzmü? Belə də oxumaq olur, belə də oxumaq olur. Sizin oxumağınızda bir məna hasil olmadı. Bu, heç bir şeyə dəlalət etməz. Benim sözlərimin doğru olmadığını bununla ispat edəməzsiniz. Bu, şunu göstərir ki, ben Arapçayı yeterince bilmiyorum. Ama Arapçayı mükemmel bilenler var. Öyle değil mi Akop Bey? Doğru buyuruyorsunuz Alexander Bey. Ben anlamadım. Yeni əlifba hakkında rəyiniz yaxşıdır ya pis? Nasıl kötü fikir? Tabii iyi fikirdeyiz. Onda xahiş edirəm. Bu əlifbanın ərəb dili üçün də vacib olduğunu qeyd eləyəsiniz. Muhtərəm Fəti Ali Bey, siz hiç merak etməyin. Yalnız bu məsələ öylə kolay bir məsələ deyil. Bu məsələyi biz arkadaşlarımızla aramızda birkaç kere müzakirə edip, bir fikre varıp, bunu da size mektupla bildiririz. Günaydın Fatih Ali Bey. Günaydın. Ben Namık Kemal, Türk şairiyim. İstedim bilesiniz, sizin bu alfabe projenizi %100 beğeniriz. Siz, yani kim? Açık kafalı Türk gençleri. Teşekkür ederim. Sağ olun. Sağ olun. Fatali Bey! Fatali Bey, saraya gitmemiz icap ediyor. Hayır ola, ben yol üstüyüm. Sadrazamın kabulünde olmamız gerekiyor. Sadrazam sizi Osmanlı Devleti'nin yüksek nişanıyla teltif edecek. Nişan? Kafir! Allah belanı versin! Allahsız! O neydi? Kaçtı. Heyf. Gül kimi oyunumuzu pozdular. А это что? Начальник Бурчалинского уезда Новосельцев неопровержимыми данными изобличен как вымогатель. Немедленно подготовьте приказ об его увольнении и дело передайте в суд. Слушаюсь. Предупредите дирекцию театра, что я сегодня вечером с семьей буду на Риголетто. Слушаюсь. Что еще? Полковник Ахундов очень плох. Что, совсем нет надежды? Никак нет, ваше сиятельство. Жалко.
Свяжитесь с его семьей и сделайте все от нас зависящее. Могут возникнуть проблемы. Какие? Духовенство может возразить против похорон на мусульманском кладбище. Да. Да. Посоветуйтесь с шейху Исламом. Жалко. Жалко. Seninle vedalaşım. Hadi. Yanımdan ölür ha. Estağfurullah. Sana ne olur maşallah. Vedalaşmaya geldim çünkü ben. Giderim. Gidirseniz. Ara. Mekke'ye. Mekke'ye? Siz hara, Məkkə hara, Abbas qulağa. Kəbəni ziyarət eləmək hər bir mümin müsəlmanın müqəddəs borcudur. Bəyəm siz mümin müsəlmansınız? Əlbəttə. Təəssüf ki, bunu çox gec başa düşdüm. Siz böyük alim, tarixçi, nəhayət Çar ordusunun polkovniki, bir yandan da mömin müsəlman. Allahın öz iradəsidir. Bizim hər işi görməyə ixtiyarımız olsa da, Allahın rizası olmasa, bir iş görə bilmərik. Deməli, lazımdır ki, hər işə başlarkən onun yaxşı bitməsini Xudavənd aləmdən xahiş edək. Mən də Xudavənd aləmdən xahiş elədim ki, ömrümün bu ahıl çağında məni irşad yoluna çıxarsın. Bir gün könlümə sanki bir vəhiy gəldi. Hökmən, Məkkəyə getməlisən. Abbas qulağa, inciməyin. Bu necə ola bilər ki, siz mömin müsəlman oğlu ola, müsəlmanlara qarşı döyüşmüsünüz, Osmanlılara, İranlılara, Dağlılara qarşı vuruşmusunuz. Bu ömrümün ən böyük səhvidir. Bəlkə elə Məkkəyə də. Tövbə etmək. Günahlarımı yumaq üçün gedirəm. Gəldim səninlə vidalaşım və sənə bir məsləhət verim. Sən mənim səhvlərimi təkrar etmə. Thank you.
Tubu. Nədə ömrüm gidim? Abbasqulu ağa necə oldu? Hansı Abbasqulu ağa? Necə anı hansı? Abbasqulu ağa Bakı xanov. Ey başıma xeyir. Nə danışırsan akişi? Abbasqulu ağa çoxdan ölüb. Məkkədən qayıtmadı yazıq. Bəyən bilmirsən? Bəs. Orada dayanan kim idi? Heç kim deyildi qurbanın olub. Yəqin yuxu görübsən. Uşaqlardı, qapıya qoyublar. Çərşənbə axşamıdır da. Bəy, hə. Dəlidiz, bayram bizmək. Görün, nə var içində? Hər şey. Göründü kimdir? Yəqin yenə uşaqlardır. Salam, bacı. Nə yaxşı ki, gəldin, qardaş. Bacın sənə qurban, nə yaxşı gəldin. Ana. Sözümün əvvəlini Xanbabıya demişəm. Özü sənə deyər. Bir sözüm də var. Bilirəm. Məndən sonra gəlib evi ələy-vələy eləyəcəklər. Görsünlər yazıdan, pozudan nəyim qalıb. Bundan qorxub eləməyin. Nə yazmışamsa hamısı sansordan keçib, izinlə çap olunub. Xilafi hökumət bir yazım yoxdur. Amma bax o küncdəki sandığı görürsünüz, həmin sandığın dibində, laf altda
Kemalet dövlənin əl yazmalarını gizlətmişəm. Nə badə xəbər tutalar. Saxlayın, vaxtı gələndə çap eləyərsiniz. Amma üstündə mənim adım olmasın. Mənə dair bir şey eləyə bilməzlər. Amma sizi incidə bilərlər. Çalışım. Tək türkçə yox. Parça. Rusça. Fransızca da çap olsun. Hayatımın ən böyük arzusu idi bu. Fətəli. Şeyh gəlib, səni görmək istəyir. Buyursun. Mənə dikəldin. Salam əleyküm. Əleyküm əsalam. Buyurun. Xoş gəlmişsiniz. Yastığın yüngül olsun, ay Mirzə. Olmasın azar. Çox sağ olun. Əyləşin. Şeyxana, çoxdandır bir məsələni səndən məsləhət eləmək istəyirdim. Buyur, Mirzə. Qədim bir dua var. İnsan Tanrıdan üç şey diləyir. Güc, səbir, bir də müdriklik. Gücü ona görə istəyir ki, dünyada dəyişmək, istədiyi şeyləri dəyişməyə qüdrəti çatsın. Səbri ona görə istəyir ki, dəyişməyə gücü çatmadığı şeylərə dözə bilsin. Müdrikliyi ona görə istəyir ki, birincilərlə ikinciləri dəyişik salmasın. İndi mən insan, tutalım elə mən, bu işin içindən necə çıxsın? Nə bilsin ki, nəyi dəyişə bilərdi, dəyişmədi. Dəyişə bilməyəcəyi nə idi ki, dəyişmək istədi. Bu işin hikməti nədədir? Nədədir müdriklik? Müdriklik ondadır ki, Mirzə, görə biləcəyin işlərin hamısını maşallah görmüsən. Buna heç şübhən olmasın. Sənin gördüyün işlər çoxuna bəllidir. Həzrəti Məhəmməd sallallahu əleyhi sələm deyib ki, ən böyük sədəqə bilgi bilməyənlər arasında yaymaqdır. Bu sarıdan sən çox səxavətli adamsan, Mirzə. Doğrudur, sənin gördüyün işlərə ağız büzənlər də var. Amma hər şeyin əsl qiymətini
o verir. O. Bu məlunu elə dərin bastırın ki, bir də xortdayıb oradan çıxmasın. Cəmaəti bizim üstümüzə güldürməsin. Bu kafərin dəfnində iştirak eləmək özü böyük bir günahdır. Və onun dəfnində iştirak edən hər bir kimsənə elə günaha batacaq ki, o dünyada cəhənnəm odunda yanacaq. Dinsizi nə bağdə, nə bağdə müsəlman qəbistanında bastırasız. Bu mürtədin mümin müsəlman arasında yer yoxdur. Aparın başqa yerdə, harada istəyirsiniz, bastırın gətsin. Kafir. İki gündür nə bir tikə çörək yiyib, nə bir qurdum su içib, nə bir kəlmə söz danışır. Ay Allah, yəni heçimiz yoxdur. Yaxşı. Heçimizdə deyil. Can verir. Səhərə çıxmaz. Tıbu. Ay Tıbu. Can Tıbu. Səsinə qurban olum Fətəli. Pəncərənin pərdəsini açın. Qurban olum. Pərdə açıqdır. Ha. Sonda, niyə qaranlıqda? Hə? Gecədir də ömrüm günüm. Yox. Sabahdır. Sabahdır. Dedim ki, pəncərəni açın. Fətəli, oğlum,